Türkiyə xüsusi xidmət orqanları işi terror qruplaşması ilə əlaqədə şübhəli bilinən onlarla şəxsi saxlayıb. Bu barədə Respublikanın Daxili İşlər Nazirliyinin rəhbəri Ali Yerlikaya məlumat verib. Qeyd edib ki, ölkənin 4 vilayətində keçirilən əməliyyatlar çərçivəsində işi terror təşkilatı ilə əlaqədə şübhəli bilinən 36 nəfər saxlanılıb. Türkiyə Daxili İşlər Nazirliyinin məlumatına görə son 1 il ərzində ölkədə terror təşkilatının 3000-dən çox tərəfdarı saxlanılıb. Antiterror tədbirləri davam etdirilir.